Maraqlı görüntülərə səhnə olan növbəti reyd bu dəfə Şəmkirdə keçirilib. Qanunsuz yük daşıma və taksi fəaliyyəti ilə məşğul olan sürücülərə qarşı əməkdaşlarımız da qanun keşikçiləri ilə sürücülər arasında yaşananlara şahidlik ediblər. İndi izləyək reydi. Aylardır, bəlkə də illərdir taksi fəaliyyəti ilə məşğul olub vergi ödəməyənlər bu dəfə Şəmkirdə hədəf seçilib. Fərqlənmə nişanı almadan sükan arxasına oturmaq azmış kimi, belə sürücülər yol polislərinin yazdığı cərimə protokollarına da etiraz edib. Mən böyük çıxmışam, görə cərimə yazılır. Çağılmış bundan qabaq. Eşi deyil, mən sizə deyirəm, əgər belə qanunsuz fəaliyyət göstərməyə davam eləsəniz, iki gündən sonra birlə yazılacaq. İki gündən sonra yazılacaq. İndi əsas məsələ yazılmasın. Siz gedək keçək harda lazımdır. Hər öz vəzifəsini yerinə yetirin. Ay müəllim, mən də səni başa düşürəm. Sən sənə cərimə yazılacaq. Bugün bu qüvvəm indiyi gündən bugün mü minir? Günən mi minir? Yox, 2006-cı ildən minibdi qüvvəyə. Gündəlik olaraq yük daşıma və taksi fəaliyyəti ilə məşğul olan bu sürücülər fərqlənmə nişanı almaqdan imtina edirlər. Səbəb kimi isə ya qaydalardan xəbərsizlik, ya da işə yeni başladıqlarını bəhanə gətirirlər. İnzibati xətalar məcəlləsinin 322.2 maddəsindən 40 manat cərimə olunacaq. 2 günə 40 manat, qan başlaq buram. Mənim zaman 2 gündür, mən taksi qoyacaq, təzə maşındır, gedə maşındır. Taksi fəaliyyətindən məşğul olduğunuza görə fərqlənmə nişanı almadınız. Ay başına qılmamaq, xəbərdarlıq eləmək etsin. Hər bir halda şamaq qoyub, hər bir halda, hər bir sürü şamaq qoyub, taksi fəaliyyətindən məşğul olursa... Bir sual verin. Bəli, departamentə müraciət edin, insanlardan taksi fəaliyyətindən məşğul olursa... Mən sənə razı, hansı yaxınlaşdı departament mən onu verməliyəm? Niyə yaxınlaşmaq? Bunu demək ki... Yol polisinin 40 manat məbləğində cərimə protokolu ilə razılaşmayan əksər sürücülər alternativ yollara da əl atıb. Bəziləri qarşı tərəfə hədə qorxu da gəlib. Şəmkirdə Dövlət Yol Polisi ilə Dövlət Avtomobil Nəqliyyatı Xidməti əməkdaşlarının birgə keçirdiyi reyd maraqlı görüntülərə səhnə olub. Belə ki, bəzi sürücülər yol polisinin yazdığı inzibati protokollara razılaşmayaraq onları cırıb yerə atıblar. Hətta bəziləri taksi nişanlarını qırmaqla öz çılğınlıqlarını bildiriblər. Yaxşı Devletin dediğini qanunu yerinə getirmişim. Hər şeyim qaydasındadır. Və nəyə görə bax, nəyə görə salıb. İştirafım nədir onu elə. Bagaj onun texniki tələblərinə görə üstündə qoyulmamalıdır. Qoyulmamalıdır, onda bir dənə bagajlı maşın niyə bu gedib? Bagajlı maşın gedəndə onlar da saxlayırlar, onlar da cərimələyirlər. Etirazlara baxmayaraq gün ərzində 50-yə yaxın sürücüyə inzibati protokol yazılıb. Hazırda Şəmkir rayonunda 400-500 ədəd taksi fəaliyyəti ilə məşğul olan şəxslər var. Həmçinin 150-200 yük avtonəqliyyat vasitəsi də yük daşımalarına cəlb olmuşdur. Lakin təəssüf ki, onlardan, məsələn, keçən ay, oktyabr ayı ərzində cəmi 19 ədəd taksi dövlət rüsumunu ödəyib bizim idarədən fərqlənmə nişanı almışdır. Qeyri avtomobillər isə, qeyri şəxslər isə qanunsuz yük və sərnişin daşınması fəaliyyəti göstərir. Reydlərin davam etdirilməsi isə cərimələnəcək sürücülərin sayının artacağından xəbər verir. Növbəti dayanacaq Gədəbəy rayonu olacaq.